Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir Həyət Evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 16 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ev yerləşir. Sabunçu rayon Məştağı qəsəbəsinin giriş hissəsindədir. Notariusa və mərkəzi yola yaxın məsafədədir. Qiyməti 100 min manat. Real alıcıya endirim mümkündür. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Evin arxa hissəsində də yeri var. Yolu asfaltlı, qapının ağzına qədər. Və buradan da digər yardımcı otaqlara keçid var. Ətrafı da tam yaşayışdır. Və arxaya keçmək üçün qarajdan da qapı var əlavə olaraq. Qiyməti 100 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 320-dir. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qoşuq ikisi birlikdə və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. 4-ün 6 inşa olunub qonaq otağı. Evin qiyməti 100 min manat. Mən elan təkrar yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsinin giriş hissəsində mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 100 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.